yol polisi əməkdaşı və sürücü arasında insident yaşanıb. Avtomobil idarə edən vətəndaşın maşınını saxlayan DP əməkdaşı iddia edib ki, sürücü sükan arxasında telefonla danışıb. Sürücü isə telefonla danışmadığını bildirib. Salam, inspektor. Xoş gördük. Xoş gördük. Buyurun, inspektor. Nə əxs saxlayıbsınız? Telefonla danışırdınız. Nə görə sizin ərət elədik? Nə edirdik? Telefonla danışırdınız. Buna görə sizin ərət elədik, bəli. Familiyanız necə idi? Bebidov. Bebidov, biz sükan arxasında mobil telefondan istifadə eləmirdik. Mən gördüm, yəqin ki, müəllim, görünüş dairənizi normal yerdən seçməmişsiniz və ona görə də yəqin ki, deyirsiniz ki, qulağımı qaşımışam. Ümumiyyətcə biz, yox, mən ümumiyyətcə o sözü işlətdim. Yəqin dedim, yəqin ki, siz elə demişsiniz. Siz öz fikirlərinizi mənim üstümə sırmaq istəyirsiniz. Necə? Siz öz fikirlərinizi yəni mənim adıma yazmayın da. Bax, dinləyin. Mən ümumiyyətcə qulaqdan və ya qulaq qaşımaq inspektor Behbudov. Dinləyin zəhmət olmasa. İnspektor Behbudov, dinləyin zəhmət olmasa, bax, inspektor Behbudov, inspektor Behbudov, dinləyin, saxlayıbsınız, polis haqqında qanun, xahiş edirəm, polis haqqında qanun saxlayıbsınız, mən də deyirəm ki, inspektor Behbudov, polis haqqında qanunun tələbi, bunu mu deyir? Nədir? Yəni belə mi təqdim olunmalıdır? Yəni polis haqqında qanun, polis nəfəri yaxınlaşdıqda adını, soyadını bildirməli və xidməti vəsiqəsini göstərməklə özünü təqdim etməlidir. Yəni polis haqqında qanun tələbi bunu bildirir də yəni. Polis haqqında qanun tələbinə xahiş edirəm, inspektor bey, bu da riayət eləyəsiniz. Bu qədər asan. Mən gözə riayət eləyirəm. Mən gözə riayət eləyirəm. O zaman... Dedim ki, filan qayda qoyunuz. Görürəm, siz onu danırsınız. Baxın. Bu sözdən başqa sualınız var mı? Başqa sualınız orada deyə bilərəm ki, get, yaxşı yox. Get yox. Yaxşı yox. Yaxşı yox. Amma polis haqqında qanunun tələbi xidməti vəsiqəsini təqdim etməkdən ibarətdir. Təqdim eləmədiniz də? Polis haqqında qanun tək adını, soyadını söyləməklə təqdim etməkdən ibarət deyil. Yəqin ki, inspektor, sizin bu təqdim etmədən anlayışınız yoxdur. Mən çox güman ki, görürəm ki, siz məni anlamırsınız. Deyirəm ki, Behbudov, polis haqqında qanun 13-cü maddə 3-cü tələb bildirir ki, polis nəfəri yaxınlaşdıqda adını, soyadını bildirməli və xidməti vəsiqəsini göstərməklə özünü təqdim etməlidir. Hörmətli 1907 sayılı döş nişanlı polis. O sizə elə gəlir. Siz iddia edirsiniz. Danan sizsiz, inspektor. Şər atan. Şər ataraq insanları aldadan sizsiniz. Yəni biz deyilik. İnsan gör nə qədər yalan, böhtan ata ki, üzü-üzümə deyir ki, sən mobil telefondan istifadə edirsən. Hansı ki, ümumiyyətcə biz sükan arxasında mobil telefondan istifadə edən bir sürücü deyilik. Yəni adamın böhtanına...